Bugün saat 13:30 radələrində Hüseynov prospektində 5 və 125 nömrəli müntəzəm marşrut xətti üzrə 2 sərnişin avtobusunun iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə hadisə agentliyi tərəfindən dərhal nəzarətə götürülüb və hazırda müvafiq araşdırma aparılır. Hər iki marşrut xətti üzrə daşıyıcı şirkət Bakubas MMC-dən izahat tələb olunub. Qəza nəticəsində ölüm halı qeydə alınmayıb. Sərnişinlərdən 7 nəfər isə xəsarət alıb. Bildirilib ki, xəsarət alanlara ilkin tibbi yardım göstərilərək evə buraxılıblar.